Mənim vallahi mən elə bir oğlum, belə bir oğlun atasıyam. Mən yanmamış kim yanacaq? Yanıram, bağrım çartdır. Mən görün nə gözəl oğul itirmişəm. Necə oğul itirmişəm? Sizi and verirəm Allah'a. Baxın. Axı mən yanmayım, mən yanmayım. Mən həyatım korlanıb. Həyatım. Həyatım korlanıb. Görün necə oğul itirmişəm. Baxın. Axı bizi niyə işitmirlər? Bu boyda ölkə Azərbaycan dövlət quruculuğunun iştirakçısı olmuşam vaxtilə. Bax, dövlət qurduğun iştirakçısı olmuşum. Baxın, necə oğul şibərək, oğul itirmişəm. Görün, bu xəstəyi oxşayır. Ağzıcılar ürək çatışmamazlığı xəstəsini oxşayır mı? Onu elə diagonuz qoyur, bərəm xəstəliyi kimi. Bərəm xəstəliyi idi, bu hospitalda yatırdı 3 gün ondan qabaq. Onda niyə bu diagonuz qoymadılar, bu bərəmdir? Nə üçün qoymadılar? Kimi bunlar avam hesab edir. Bunlar quldurdur. Bir quldur dəstəsidir, yığışıb Azərbaycanda, and ol Allaha. Anlatırlar bizi vətəndaşların pis vəziyyətə qoyublar, yaman günə qoyublar. Vətəndaşları qaldırırlar dövlət əleyhinə. Güclə başımız sakit bir dövlət yaranıbdır, başımızı saxlayırıq. Amma bunlar biz milləti qaldırırlar dövlət əleyhinə. Belə məmurlar var, Cəlilabadın məmurları. Cəlilabad rayonunda təşkil edilir. Hamısı dövlət əleyhinə işləyən adamlardır. And ol Allaha. Nətər, mən deyim ona özdə. Milləti bax məni əsəbləşdirirlər, qaldırırlar dövlət əleyhinə. Çıxım, mən hardasa afişa qaldırım, bayraq qaldırım, dövlət belə, filan kəs belə. Amma bunu mən, bu dövləti mən özüm qurmuşam. Barmaqlarım sınıb dubinkalarda. Mən bu dövlət qurucunun iştirakçısı olmuşam. Heydər Əliyev kimi şəxsiyyətin arxasında durmuşam, bax Rusiyaya gəlmişam o bax mən. Axı bunlar nə demək istəyir? Bax bu Cəlilabadın təşkilatlarının məmurları, and ol Allaha. Dünən icra hakimiyyətində olmuşam. Mən bütün malqaramı oğurlayıblar. Belim sınıqdır. Mənim balam gedib. Malqaram da oğurlanıbdır. Torpağımı da satıblar. Suyumu da satıblar. And ol Allahın birliyinə. Et dünən getmişəm. Kərəm müəllimin qəbulunda olmuşam. Ayın 10-unda. Kərəm müəllim telefonla danışıb Cəlilabadın icra başçısı ilə. Deyib ki, bu kişi gəlir, bu kişi bir də bura gəlməsin. Bunun məsələsi həll olunsun. Söz verir. Deyə, gəlsin 5-ci gün yanıma. Getmişəm ora, danışım, müsbət danışım. Üstündən bir həftə keçəndə, bir həftə gözlə həll olunacaq. Bir həftə keçəndə sonra deyib, yox, sənin məsələn həll olunmur. Heç nə, mən sənin haqqında heç nə eləyə bilmərəm. Orada hərbiyə baxan var bir nəfər. Hərbi nədir? Bu, nədir biz? Şəhid ailələrinə yadına bir şöbə yer alıbdır. Hətta nədir bu? İcra hakimiyyətində. Şöbə yer alıbdır. O şöbənin də rəisi bir nəfər gətirib qoyurlar ora. O da oturub başında dünyanda mən çağırmadım. Mənə deyib ki, bu şəhid ailəsi döyür. Onu neynirəm mən ona. Amma gəlir, əgər o şəhid məni şəhid atası kimi tanımırsa, mən icra başçısı ilə şilikdə söhbətim var. Kərəm müəllimin söhbətini eləməliyik. Nə üçün gəlib bu oturur, mənə hüquqdan dərs deyir. Ayət bir savadı olmayan bir adam mənə savad öyrədi, hüquqdan dərs deyir mənə. Sən kimsən, mən başçı ilə söhbətimi eləyim. Başçısı da onu eşidir. O nə deyir, o da onu eşidir, deyir hə, belə falan. Mən qalmışam kənarda, vətəndaş qalıb kənarda. Oğlu gedən, malı itən, malı batan, ondan evi dərmədağın olan, xəstəlik tutmuşuq oğlumuza görə, yoldaşım da məndə gələ bilmir bura. Bizi nəzərə almır, maşinlikləri nəzərə alır. Maşeniklər, dürbəldür işlərinlər, korrupsiyaya yol verirlər, and ol, Allah korrupsiyaya elə bir simis qaçırt deyirlər bu dəqiqə Cəlilabadda. Hakimiyyətsizlik Cəlilabadda. Cəlilabadın özündə hakimiyyətsizlik. Cəlilabad xalqın deyil ki, Cəlilabad Kərəm Həsənovundur, qardaşı Malik Həsənovundur, o biri qardaşı Rahabdır, nədir onundur. Cəlilabad sizə aid deyil axı. Ona görə də nə istəyirlər, onu eləyirlər. İstəyirlər məni... Siz söhbət eləyəndə dediniz ki, bir çox qurumlarda olmuşsunuz. Kimlərin yanında olmuşsunuz bu məsələ ilə bağlı? Bu şəkli zəhmət olmasa kənara qoyun. Bəli. Mən cənab nazir Vilayət Eyvazovun qəbulunda olmuşum. Özü ilə görüşmüşsünüz? Bəli, şəxsən özü ilə 3 dəfə görüşmüşüm. 3 dəfə. Yoldaşım da olub bir dəfə. Lənkəranda 2 dəfə görmüşəm. Bir dəfə də Cəlilabadda. Belə səmimi, belə həqiqətən səmimi qarşıladı, belə necə lazımdır qəbul. Amma bizim yazdığımız müraciətlərimizin heç birisi həll olmayıb indiyə kimi də, elə olduğu kimi də qalır. Malqaramın oğulluğu barədə müraciət etmişəm.
Cənab-ı Nazirə. Torpağımızın uğurlanıb 2005-ci ildə aldığımız torpağın, həyat yani torpağın başqasına rüşvətin 6500-ə satılmağın hamısını yazdı, rəsmi vermişəm, Cənab-ı Nazirə demişəm. Göstəriş verib, heç birisi həllini tapmayıbdı. Suyu, Namik Zeynalov vardı, tutuldu. Bizdə icra başçısı. Namik Zeynalov, Allah qapısını açsın, Səlmandır. Onun vaxtında da o da bir dənə mənə artisan quyusu qeydiyyatı aldı, dedi qazılacaq, narahat olma. O artisan da mən ayırtdırmışdım da kəndi içməli su üçün. Suyumuz yoxdur. 12 ildir bizim həyatımızda suyumuz yoxdur. Oradan buradan pulla gətirdiririk. And ol Allaha. Görün, baxın indi bizim Cəllabadın məmurlarına baxın. Özüm də məlumat vermişəm hamısına. O artisan quyusun bizim başımız qarışdı bu şəhidin məsələsi ilə bağlı. O artizanı and ol Allah'a 6500 manat satdılar başqasına. Gizli. Mən çox özür istəyirəm. Bunları sonra müzakirə edərik. Siz nazirlə görüşəndə dediniz ki, necə olubdu, hadisə necə olubdu, oğlunuz nə cür şəhid? Bəli, bəli, demişəm. Hamısın. O nə dedi ki, yəni status veriləcək, verilməyəcək şəhidlik statusu? Dedi, şəxsən özüm nəzarət edəcəm, özüm baxacam, məsələniz öz həllini tapacaq. O da göndərmişdilər. Daxili qoşunlar baş idarəsidir. Şahin Məmmədov var orada. Şahin Məmmədovdur mən biləndə oranın. Göndəriblər ora, onlar da götürüblər. Bizə həmişə gələn məktub yoxdur, şablon. Götürüblər o qaydada bizə yenə həmin məktub. Evdə bəlkə 10 dənədir. Ondan birini yenə çıxardıblar, kompüterdən çıxardıb göndəriblər bizə. Cavab bu, başqa heç bir. Nə yazılır? Orada nə yazılır? Orada yazır ki, sizin oğlunuz Cəlilabad rayonunda ağciyər ürək çatışmamazlığından həyatını itirib, belə ona görə də ki, biz ona statusunu... Yəni, bu adam öz evində oturur, nə bilim, hardasa təhsil ala-ala, bu başına gəlməyibdir ki. Yəni, bu hərbi hissədə olubdur. Bəli, hərbi hissədə olubdur. Hərbi qospitala. Qospitalda da başına nə onun gəlibdir, bunu bir özü bilir, bir Allahı bilir. Və oradan da götürüb qoymuşsunuz mülki əməliyyat olunandan sonra, çox diqqət eləmək lazımdır məsələyə. Əməliyyat olunandan sonra. Əməliyyat olunandan sonra mülki xəstəxanaya yerləşdirilir. Yerləşdirilməmiş. Yerləşdirin, dedi. Yerləşdirin, üsbət eləmədik də yerləşdirməyə. Yəni orada bilə-bilə, bilə-bilə ki, vəziyyəti ağırdır. Bilirdilər. Onlar yaxşı bilirdilər onun vəziyyəti necədir. Biz bilmirdik. Deyim, onlar bilirmiş o uşağın vəziyyəti nədir. Siz ümumiyyətlə uşağı yoxladınız mı? Bu necə deyərlər? Bəlkə orada orqanlarını çıxardıblar, bəlkə bir şey deyiblər. Bir yoxlamadınız mı? Yoxlamadıq. Onlar güclü, belə güclü, belə sağlam uşaqdır. Mən... Onun orqanının oğurlanması da ola bilər. Ola bilər. Ağır vəziyyətdə sən qospital bunu qəbul eləyirsən və ağır vəziyyətdə həyatı təhlükəsi ola-ola bilə-bilə sən bu adamı bayra buraxırsan. Ki, çıx, get. Hara buraxırsınız? Birincisi bu hərbçidir. Hələ ki, hərbdən azad olunmuyor. Deyil mi? Bəli, dörd aydı. Bəli, dörd, o necə deyərlər? 8 ay qalırdı. Gedib bir başqa işlə məşğul olacaq. Yəni, buna hərbi hissə özü cavabdeh deyil mi? Hərbi hissə cavabdehlik daşıyırdı. Nəsə yaxşı, hərbi hissənin cavabdehlik daşıdığı adamı necə qospitalı çıxarda bilər ki, aparın mülkü xəstəxanaya və yaxud filan yerə? Necə deyə bilər buna? Zampalit deyir ki, götürün, aparın. Kim idi, kimlə söhbət edir? Kim idi baş həkim? Zampalit. Kim idi, yadınızdadır mı? Adı yadımdan deyil, adı yadım dedik, yadımdan çıxıbdır. Siz kimlərlə görüşdünüz qospitalda? Qospitalda mən qospitalın rəisi ilə görüşdüm. Sonra getdim. Sonra getdim. Dedim müəllim, yox, sonra. Dəfin olunandan sonra getdim ki, oradan mən şey alım, sənəd alım, epigriz alım ki, görüm bu nədən gedibdir. Getdim, dedim müəllim, axı məni o vaxt gələndə əməliyyata götürüləndə məni niyə buraxmadılar? Oğlumu heç olmasa ağır vəziyyətdə görürdüm. Dedi, onda mən burada yox idim. Mənim üçün çox maraqlıdır ki, məsələn, oğlunuz deyəndə ki, mənə əməliyyat aparırlar qospitala. Onunla sizə zəng eləyib xəbər verəndə ki, artıq əməliyyatdadır ya bir hadisə olub. Onun arasında nə qədər müddət keçdi? Demək, axşam oldu, haradasa səhər saat 10-da burada oldum. Neçə saat oldu? Yox, mən deyəm ki, oğlunuzun danışdığı ilə onların sizə xəbər verdikləri arasında nə qədər müddət oldu? 10 saat fərq olardı, axşam deyildi. Mən isə gəldim, axşam da, şam vaxtı da, axşam deyildi.
Mən gəldim səhər-səhər saat 10-da buram. 10-da döyüldü. Oldum baratanla. Oğlunuz, mən izah eləyəmirəm. Oğlunuz sizə zəng vurur. Deyir ki, məni əməliyyata çıxardırlar. Bəli, bəli. Siz deyirsiniz ki, sonra oğlum zəng eləyəndən sonra əlaqə tamamilə kəsildi. Kəsildi, bəli. Sonra sizə kimsə zəng vurubdu oradan ki, sizin oğlunuz əməliyyata aparılır. Belə bir şey olub mu? Əməliyyat yox, o elə yox. Oğlum özü zarıltı səsi. Sonra heç kəs məni. Sonra heç kim bizə zəng etmədi. Nə əvvəldən, nə axırda. Nə axırda Allah, nə valideyn adı tutdular. Ümumiyyətlə əlaqə yaratmayıb ki, sizin övladınız buradadır. Yox, yox, yox. Heç kəs xəbər vermədi. Heç kim xəbər vermədi. Heç kim. Elə oğlum oradasa, indi kiminsə orada işləyən medsestraları mı, kiminsə telefonu... Bir kimsə ürəyi ağrıyıbdı ki... Hə, kiminsə ürəyi ağrıyıbdı, deyib belə bir kəlmə, deyib ondan da söndürdülər. Ondan sonra nə bizə məlumat veriblər, nə zəng gəlib, ya oğlunuz əməliyyətə götürülür. İfadəsini deyə bilərsinizmi, necə deyibdi, yəni söz və söz, necə dedi sizə? Oğlunuz necə dedi? Dedi, ata, hospital deyəm, əməliyyata götürürlər məni. Elə onun da söndü. Ata, hospitaldayam. Əməliyyata götürürlər. Əməliyyata götürürlər. Bəli, qutardı, elə zarıltılıya da belə güclən səsi, güclən belə, elə bil ki, day, ən ağır vəziyyətində mənə elə bil ki, belə bir cavab verdi. Mənim üçün çox belə maraqlı gəlir ki, necə ola bilər ki, siz bunu indi sağ olub da, ağlı başında olub da ki, anamı görmək istəyirəm deyirsə adam, ağlı başında olub da... Ən azından bir anası da soruşa bilərdi ki, bunun ayaqları nə olub da, ay bala, sən niyə birdən-birə soruq deyir, vermək mənə, adamı əməliyyat edirlər ki? Deyir, mənim qısımı iğnə vurdular, qısım, o iğnədən sonra qısım belə problem oldu. Amma yox, əməliyyatdan sonra olub. Əməliyyatdan sonra olmuşdu qısa elə. Böyrdə əməliyyat olunmuşdu ki, Bunu əməli başı bir savadlı həkimlərimiz varsa, bu həkimlər özləri dinləməlidirlər, bir rəy verməlidirlər ki, bu necə ola bilər? Mən bilirəm ki, əməliyyata, ağır əməliyyatlara aparanda insanların ayağını bağlayırlar, xüsusi bant vasitəsilə bağlayırlar ki, damar qaçmasını, ya nəsə, mən bilməm, mən həkim deyiləm. Amma hər bir halda ayaqlar bağlanır. Bunun ayağını bağlamayıblarmı, təcili aparıblarmı, tələm-tələsik eləyiblərmi? Yəni, bütün bunların hamısını öyrənmək lazımdır da, dövdür keçib.